Liberty Bank'ın Batumi'deki filialı yanıb. Yangın səhər saatlarında Luka Asatiani ve Parnavaz Mepe küçələrinin kəsişməsində yerləşən binanın birinci mərtəbəsində baş verib. Mövcud məlumata görə hadisə nəticəsində xəsarət alan olmayıb. Bank inventarına ziyan dəyib. Hazırda yangın söndürülüb. Hüquq mühafizə orqanlarının əməkdaşları hadisə yerindədirlər. Yangının baş vermə səbəbləri ilə bağlı istintaqa başlanılıb. Artıq 7-ci gündür Milli Hərəkatın üzvləri Mikhail Saakashvili'nin müalicə məqsədi ilə köçürülməsi tələbi ilə aclıq aksiyası keçirirlər. Anit İtlidze, Temur Canaşiyə və David Kirkidadzeni həkim ziyarət edib və onların sağlamlıq vəziyyətini müəyyən etmək üçün lazımi nümunələr götürülüb. Deputatlar tələbləri yerinə yetirilməyənə qədər aclıq aksiyasını dayandırmayacaqlarını bildiriblər. Mikhail Saakashvili'nin cəzası təxirə salınacaq mı? Məhkəmə sabah bu məsələni müzakirə edəcək. Müxalifətin bir hissəsi hakim komandanın Saakashvili'nin lehinə qərar verməyəcəyinə əmindir. Yaxın çevrəsi eks-prezidentin vəziyyətinin hələ də ağır olduğunu bildirir. Buna baxmayaraq Mikhail Saakashvili cümə axşamı keçiriləcək məhkəmə prosesində iştirak etmək istəyir. Hakim komandada isə bildirirlər ki, qərar məhkəmə tərəfindən verilir və bu məsələ məqsədyönlü şəkildə siyasiləşdirilir. Ombudsmanın seçilməsi məsələsi hələ də anlaşılmaz olaraq qalır. Parlamentin 90 səslə xalq müdafiəçisini seçib seçməyəcəyi sabah məlum olacaq. Məsləhətləşmələr davam edir. Siyasi spektr ümumi namizəd ətrafında fikir formalaşdıra bilməyib. Hakim komanda buna səbəb kimi müxalifətin çobud münasibətini göstərir. Müxalifət isə hakim partiyanın qərəzsiz və müstəqil xalq müdafiəçisi seçmək istəmədiyini bildirir. Vage Parkında planlaşdırılan Budapeşt mehmanxanası məsələsi həllini tapıb, yerin dəyişdirilməsi ilə bağlı razılıq əldə olunub. Ərazidə istirahət məkanı təşkil olunacaq. Bu barədə Qaxa Qaladze hökumətin bugünkü iclasında açıqlama verib. Tbilisi meri həmçinin Qotsirizi metro stansiyasının bərpasını da müzakirə edib və müavininə metro stansiyanın bərpasına cavabdeh olan şirkətlə müqaviləyə xitam verilməsini tapşırıb. Ukraynada müharibənin 301-ci günü hava hücumu davam edir. Bu dəfə işğalçıların hədəfi Qurakhova şəhəridir. Mülki infrastruktura qarşı hava hücumu həyata keçirilib. Bir nəfər yaralanıb, 2-5 mərtəbəli yaşayış binasına ziyan dəyib. Ukrayna Baş Qərargahının məlumatında son 4 hücum dalğasının əsasən İran PUA-ları tərəfindən həyata keçirildiyi deyilir. Volodymyr Zelenski Ukraynalı əsgərlərə əzimlərinə görə təşəkkür edib və müharibədə qalib gəlmək üçün bütün lazımi avadanlıqları alacaqlarına söz verib. Bugün döyüşçülərimiz bayrağı mənə verdilər və qərarları Ukrayna üçün vacib olan insanlara bu bayrağı təhvil verməmi istədilər. Biz bunu edəcəyik, biz Ukrayna üçün mütləq lazımi yardımı alacaq deyə Zelenski bildirib və həmçinin qeyd edib ki, cari həftə onun ölkəsi üçün kritik əhəmiyyət daşıyır. Volodymyr Zelenski Joe Biden'le görüşəcək. Ukrayna prezidenti Volodymyr Zelenski Amerika'ya səfəri ilə bağlı yayılan məlumatı təsdiqləyib. Bu barədə Zelenski Twitter mikroblogunda yazıb. Amerika Birləşmiş Ştatlarına Ukraynanın sabitliyini və müdafiə qabiliyyətini gücləndirmək üçün yola düşdüm. ABŞ prezidenti Joe Biden'le Ukrayna və Amerika arasında əməkdaşlıq məsələsini müzakirə edəcəyik. Həmçinin kongresdə çıxış edəcəyəm və bir neçə iki tərəfli görüşlər keçirəcəyəm deyə Zelenski yazır. Xatırladaq ki, müharibə başlayandan sonra bu Ukrayna prezidenti ilk xarici səfəridir. 2022-ci ilin avqust-noyabr aylarında Avropa İttifaqı ölkələrində təbii qaz istehlakı 20,1% azalıb. Göstəricilər Eurostat tərəfindən dərc olunub. 2022-ci ilin avqust-noyabr aylarında Avropa İttifaqında təbii qaz istehlakı 2017-2021-ci illərin eyni aylarında təbii qazın orta istehlakı ilə müqayisədə 20,1% azalıb deyə Eurostat yazır. Eurostatın göstəricilərinə əsasən 2022-ci ilin avqust-noyabr aylarında təbii qaz istehlakının azalması 18 üzv ölkədə 15% hədəf göstəricisini aşıb, bəzilərində isə 40% olub. Qaz istehlakı ən çox Finlandiya, Latviya və Litvada azalıb. Taliban qruplaşması Əfqanıstanda qadınların universitetdə təhsil almasını qadağan edib, məlumatı BBC yayır. Təhsil Nazirliyinin yaydığı məlumatda bildirilir ki, təhsilə çıxışın məhdudlaşdırılması dərhal qüvvəyə minəcək. Ötən il Taliban hərəkatı qızlara orta məktəbdə təhsil almağı qadağan etmişdi. Birləşmiş Millətlər Təşkilatı hadisə ilə bağlı narahatlığını bildirib və qeyd olunub ki, bu məhdudiyyət qadınların hüquqlarını pozur.
Gürcistan'ın başnaziri İrakli Garibaşvili hanımı Nunuk Atamazaşvili ile birlikte Gürcistan'da akredite olunmuş diplomatik korpusun ve beynəlxalq təşkilatların nümayəndələrini yeni il ziyafətində qəbul edib. Hökumət başçısı səfirləri qarşıdan gələn bayramlar münasibətilə təbrik edib. İl ərzində qazanılan uğurları yekunlaşdırıb. Gələcək planlardan danışıb. İrakli Garibaşvili diplomatlara göstərdikləri dəstəyə və dostluğa görə təşəkkür edib. Ziyafətdə həmçinin icraçı hakimiyyətin nümayəndələri də iştirak ediblər. Kvemo Kartli'de 60 kilometre kadar yolun bərpası başa çatıb. Cari il ərzində ümumi dəyər 114,3 milyon lari olan 22 layihə həyata keçirilib. 11 layihə tam başa çatdırılıb. 2 körpünün bərpası həyata keçirilib. 1 sahil bərkitmə və 1 təbii fəlakətin qarşısının alınması layihəsi həyata keçirilib. Tetrizxaro, Dağeti, Topani, Bolnisi avtomobil yolunun 5 kilometrlik hissəsi, eləcə də Tbilisi, Qaçiyani, Rustavi avtomobil yolunun 5 kilometrlik hissəsi bərpa edilib.